Etiyen şirkətinin bütün məhsulları Tibet reseptləri əsasında hazırlanır. Tibet reseptlərinin də yaşı 5000 il. Bu böyük bir yaşdır, 5000 il, 5 era deməkdir. Çox xəstəliklər ağız boşluğundan başlayır, tənəffüs yollarından başlayır və gördüyünüz bu diş pastası deyil, diş məcunudur. O fərqlidir. Yəni 35 bitkilər hazırlanmış, tam təbii bitkilər hazırlanmış. O reçelə sözü də mənası ağız boşluğu deməkdir. Hətta diş pastası məzun üzərində belə bir diş fırçası qoyulub, bunun tükləri belə təbiidir və heç bir diş qanaması vermir. Qoxusundan bir bacım insan hiss eləyəsən, qoxu bütün ətrafa yayılır, sanki bir meşədəsən, yaşlıdır. Bunun üstün cəhətləri nədir? Dişləri fırçalayır, ağız boşluğunu təmiz saxlayır, saman çeyilir və eyni zamanda bəylərin üzünü təraş edəndən sonra üzündən bundan kosmetik kimi istifadə edənlərlə dərini yumuşaq və cavan saxlayır. Hətta bizdə virus infeksiyası zamanı biz ona burnumuza yaxma etsək və ağız boşluğumuza utsaq, tənəffüs yollarına, mədəmizə viruslar daxil olmaz, bakteriyalar daxil olmaz, o qədər bizə sağlamlıq effekti verir. Çoxdur və funksiyalar 18-ə qədər funksiyası var. Deməli, diş mərcunun ən böyük üzərliyi odur ki, tərkibində flor maddəsi yoxdur. Ona görə də dünyanın yeganə, yeyilə bilən, udula bilən diş mərcunudur. Yaşıl zolamızda üzərində var, bu da onu göstərir. Onun türündə bir noxud boyda udanda, nəfəs borusunu, belə fərağətlə, orada nəsə bir problem varsa, hamısını aradan qaldırır, qida borusunu falan. Çox gözəl. Bəli, çox möhtəşəm bir məsul. Və növbəti